hazan zamanı yaşatdı. Yəni axır günləri yaşadı. Hazan zamanının adətən biz tənasul anı, sünnəldə, səhər səhər işlədiklərini ki, belə adət hissə, bəlkə əhadətdiriş. Belə səhərdən düşüşü gördük. Amma peyğəmbərlərin orucuna baxırıq, gördük ki, ibn Əbədin ovuzu Hazan zamanı bu təcəvüzatdan fərqli olub və peyğəmbərlərin məktub san 10 gecədən qətvədir. Səhərə qədər bu halı daha əsrlə məvadə verir. Az zaman keçdikcə peyğəmbərlərin ifadəsi daha da artdı. Daha da əsrlə şövlən ifadə edildi. Buna səbəb olmuşdur ki, fars mədəniyyətində, şiir, şiir, insanlıq ömrəkləşdirici içindəki böyük ruh Allah, nəfs var va böyük bir nəs var. Nəsərə bu mənim böyük bir məxfədir. Onları kimsə bu vağay işləsə. Oğrusu əsas məsələ sizə bir insan əgər başlasanız bu vağda bir Allahın rəhməti ikinci seçib özü qurban da belə deyir də əməllər. Ata insan her bir hısırlı varlıktan uzağa veya bu günaha ustalı iradesizliğinden iradenin zeyniyle ve özünü zeyni görürlüğü, ben bu veya bu günahdan çeşitlenirler, bu ama Allah bu ayda bize başa sağlayacak pazarı dersin. çünkü bu ayda bizim halallar tanımlıdır, halallar tanımlıdır bir şey ki insana ağır atar, ağırlar. Havada idi, Allah havada halledir. İnsan olduqca çəkilə bilirsə, havadan çəkilə bilər. Əgər insan dəniz dənizdə uzun kürəyə düşsə, əgər kürəyə ləksinə düşə bilirsəiz, düz onun istiqamətində üzə bilər. Sadəcə olaraq insan bunun dər şeylərlə də biz həyatında dəyişiklik edən Allahdan həyatı olsa, hər şey də sizün qovulduq kiyametin ədalətə şahadat verə bilmirsə qovda bulursa necə tərcümə edə bilərsiniz? Qəbul yadda saxlayın. Yadda saxlayın ki, əgər biz ədalətli olmasaq, dərli olmasaq, qeybdə də dəlisiz fərqdir. Allahlara ədalət insan üzərinə olan ədaləti dində və qanun dinə salır.